We weten graag als maar een keer stalrug. Tatjana Sheina, Rusia, 70 kilogram daar. Ayşe Kübra yeniler ve Tatjana Sheina indi üzere geldiler. 70 kilogramda genç kızlar arasında final karşılaşmasıydı bu. Ayşe Kübra yeniler yana finalda öz hemyerlisini Fehime Tuğçenur Kurt'u mağlup etmişti. Görüş yekunlaşır. Bu mübarizə də beləcə sona çatdı. Tatjana Sheina qələbə qazandı.